اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. وصلى الله على سيدنا ونبينا أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين. واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد, سلام عليكم değerli izleyicilerimiz. Bir daha sizi Eşk vilayeti verilişinde hoş gördük. Allah Teala bizi İmam Hüseyin Aleyhisselam'ın hakiki severlerinden karar versin inşallah. Zamanı İmam'ın zuhurunu tenzil etsin. Bizi o zuhura emeli şaşırlı hazırlanlardan karar versin. Zuhuru yubadan günahlarımızı bize affeylesin inşallah. Yadınızda olsa dünenki söhbətimiz bu yerde kaldı ki, İmam Hüseyin aleyhisselam hedefine çatdı ya yok? Ve alanın hedeflerini saydık. Dedi ki, birinci İmam Hüseyin aleyhisselamın hedefi İslam dininin canına xərçəng kimi yapışmış Ali Ümeyyeni məğlub eləmək. Ve dedi ki, bu en aşağı səviyyəli hedefdir. Sonra geldi, ərz elədi ki, İmam Hüseyin aleyhisselam küfəlilərin dəvətini qəbul elədi və bu yola çıxdı. Bu da əslində aşağıdan yuxarı sayanda ikinci mərhələdir. Önəmlidir, amma daha o deyəcəyimiz lap ali səviyyəli hədəflərdən deyil. İmam Hüseyin əleyhissalam küfəllərin dəvətini qəbul elədi və şəriətdə dəvəti qəbul eləmək müstəhəb müəkkəddir. Yəni, önəmlidir möminin dəvətini qəbul etsin. İmam da kabul edildi. Təbəri yazır ki, İmam Hüseyin aleyhisselam Bətni Əqabə mənzilinə çatanda Hürr ibn Yazid Rəyahi ilə görüşəndən sonra gördülər, Kufə tərəfdən 4 dənə atlı gəldi. 4 dənə atlı gəlir, bir atı da boş yedəklərinə çəkə-çəkə gətirilir. Hürr istədi və gəldi, iki qoşunun arasında dayandı. İmam Hüseyin Aleyhisselam bir tərəfdə, Hür bir tərəfdə, bunlar keçsinlər İmam Hüseyin Aleyhisselamın tərəfinə. Onların qarşısını aldı ki, olmaz. Həzrət dedi, sənin haqqı yoxdur onların qarşısını almağa. Hələ bizim haqqımızda qərar verilməyib. Ona görə onlar da bizim dostlarımızdır. Onları bizə qoşulmağın qarşısını sən ala bilməzsin. Bunlar da keçdilər, qoşuldular imama. Kim idi bunlar? Deməli, Trimmah ibn Ədi, Əli aleyhisselamın vəfalı sahabəsi, Nafi ibn Hilal. Bəzən qarışdırırlar, deyirlər Hilal ibn Nafi, yox. Hilal ibn Nafi düşmən qoşundaydı. Bu Nafi ibn Hilaldır, İmam Hüseyin aleyhisselamın şəhidlərindən deyil. Əmr ibn Xaliddi, Mücəmmə ibn Əbdullah. Bu dörd nəfər gəlirlər Kufədən İmam Hüseyin aleyhisselama köməyə. Qoşulmağa. İmama qoşulandan sonra Trimmah, Əli aleyhisselamın səhabəsi olub, Allah rəhmət eləsin. Trimmah dedi, ağa, gedək, mənim bir təklifim var. Kufiyə getmə. Gedək, burada Əca adında bir dağlıq var. O Əcada elə bir dağlıqdır ki, səngər kimidir. Yəni, o dağlara çəkilsən, elə bir iki dənə oxçu otursan o dağın üstündə, o bərədən heç kimi qoymaz keçməyə və nə qədər 100 min atlı qoşun da gəlsə, sənə o dağlarda heç nə edə bilməz. Gedək orada sığın, mən də sənə söz verirəm, sən o dağlarda bir mən də sənə söz verirəm ki, gedib öz qəbiləmdən, Teyx qəbiləsindən 20 min atlı, 20 min döyüşçü, 50 qılınclı, döyüşçü götürüb gələcəm, sənə kömək edəcəm və Yazid qoşunu sənə heç edə bilməyəcəm. Deyir, bu İmam Hüseyin əsələmək bu təklifi verəndə Trimmah İbn-i Ədi Allah rəhmət edəsin, İmam buyurdu, olmaz. La, bir kəlməyə. Niyə olmaz? Dedi, mən küfəllərə söz vermişəm. Baxın, indi sözün önəmi yoxdur, amma İmam Hüseyin əleyhissalama bu təkliflər gəlir.
gəl 20 min sənə əsgər veririk. Burada elə bir strateji əhəmiyyətli belə deyək, dağlar var ki, orada sənə düşmən qalib gələ bilməz. İmam bu boyda təklifləri qoyur yerdə deyir söz vermiş. Bilmirəm bunun üstündə adam nə qədər düşünə ki, qədimdə hələ imam ki bunu bizə bir dərs verir. Qədimdə öz ölkəmizdə belə bir adət olub. Kişi söz verdi, qurtardı. Bu bizə imamlarımız yox. Allahın vədə haqqında əmridir. İmamın bizə Allahın canını Quranının göstərişidir. Baxın canından balasından keçir ama vədəsin deyib ki gəlirəm Kufiyə. Bu boyda təklifin qarşısında imam buyurur gedəcəm. Və Trimmah dedi ağa onda səndən bir icazə istəyim. Mən gəlmişdim ki səni aparam. Ona görə evdə bir tədarük görməmişəm. İcazə ver mən qayıdım evə. Mən ailəm uşağım üçün bir ruzi tədarük edeyim və bəzi xırda işlərim var, onları yoluna qoyum gəlim. İmam buyurdu, əcil, vaxt azalıb, get, tələs. Terimah getdi və qayıtdı Kərbəlaya tərəf gələndə, Qətqətaniyyə adlı bir məntəqəyə çatanda eşitdi artıq imam şəhid olub, imamın başını da bədəndən ayırıblar, sıra ayırıblar balaların, oradan qayıtdı geri artıq. Daha Trimmah çatanmadı imamın köməyini. Bu indi soruşuram, bu hədəfinə imam çatdı yox? Bəli, bu hədəfinə çatdı. Çünki ağa söz vermişdi ki, küfərlərin dəvətini qəbul etsin. Dəvət elədi, gəldi, amma vəfa eləmədilər. Bu hədəfinə də imam çatdı. Üçüncü hədəf. Bu saydığım iki hədəfdən ali biraz yuxarı, amma hələ tam ali hədəf deyil. Üçüncü hədəf İmam Yezidə fəsad mücəssəməsi kimi, fəsadın özü kimi baxırdı. Və imam ona beyət etməmək demək istədi hədəfi. Hətta buyurur ki, mənim mislim sənin mislüə. Nəinki mən demir. Mənim kimilər sənin kimilərə beyət eləməz yazır. Ləvləm əcid məlcəm fi dünya Lema bayatu Yazid ibn Muaviye lanetullah aleyhi ve azab. Eğer dünyada ben bir sığınacak, bir penahkâ, bir penah yeri, sığınacak yeri takmasam yine de ben Yezid'e biat edemem. Yani beni sıkıştıralar bir yere, hiç yeri olmaya kaçmağa, çıkmağa, ümidim kesildi her yerden. Yine de ben Yezid'e biat edemem. Bu da bir hədəfdir. Təbəri Uqbət İbni Sinan'dan nəql edir. Bu Uqbət İbni Sinan kimdir? Uqbət İbni Sinan Rübab əleyhəssəlamın, İmam Hüseyin əleyhəssəlamın xanımı Rübabın qulamı idi. Kərbəlada tutdular, gətirdilər Ömər Səhəd məlunun yanına. Dedilər, sən kimsən? Dedi, mən qulamam. Nökərəm, bu qapının nökəriyəm, mən əsgər deyiləm. Deyir, buraxdılar. Həmin Təbəri bu Uqbət İbni Sinan'dan yazır. Ona görə Uqbət İbni Sinan'dan yazır ki, Uqbət İbni Sinan orada qulam da olsa, yəni qul da olsa, amma gözü ilə hadisələri görüb və sonra danışır. Deyir ki, mən Mədinədən Məkkəyə qədər, Məkkədən Kərbəlaya qədər, Kərbəladan şəhadətə qədər imamın yanında oldum. Ama imam bu müddət ərzində saydığım yerlerde bir kəlmə də Yezidlə sülh və saziş barəsində bir cümlə də demədi. Demədi mən Yezidlə filan şərtlər daxilində sülhə gedərəm, ya saziş bağlayaram, ya onun hansısa şərtini qəbul edərəm. İmam Hüseyn əleyhissalamın ağzından eşitmədim mən. İlk gün ki demişdi beyət etməyəcəm, sonda da ağa buyurdu Aşura günü. Əla və inned da'i ibned da'i qədərə kəzəni beynə thnətəyin beynəd zilləti və sillə heyhatə minnəd zillə. Bilin həqiqətən bu əski oğlu əski, yəni Yezid, bu atasız oğlu atasız. Allah ona və atasına və babasına lənət eləsin, onun yolu ilə gedənlərə lənət eləsin. Bu əski oğlu əski, yəni iki yolun arasında qoyub. Əzizlərim, burada bir cümlə deyirəm.
zihnime geldi ve yeri de bunda deyim. Bütün imamların dövründe imamlar zulme, təzyiqə məruz qalıb. Bütün imamları üç yol ayrıcında koyublar. Ya beyət, ya sükut, ya ölüm. Ya çəkil otur bir yerde sükut elə, ya beyət elə, ya öldürəcək. Ama yegane imam, İmam Hüseyin aleyhisselamdır ki, onlar üçüncü yol, sükut yolunu tanımadılar. Dediler ya beyət, ya ölüm. İmam ona işaret edildi. Məni ölümle zilletin arasında koyular. Ama zillet menden uzak değil. Yani ölümü seçirəm, ama mən zilleti seçmirəm. İmam bu hedefine de çatdı. Yani Yezid'e beyət etmedi. Dördüncü hedefi İmam Hüseyin aleyhisselatu vesselamın emr-i bi ma'ruf ve nehy-i münker. Hedef büyüdü. Dördüncü merhalede daha o dediğim işte neden büyüdü. Bakın İnnallah Hazret İmam Hüseyin Aleyhisselam'ın kelamlarına bakan da buyurur ki ben sizi davet edeyim Allah'ın dinine ve Peygamber'in sünnesine. İnne sünnete gad uvitet ve ennel bid'ate gad uhiyyet. Peygamber sünnesi Allah yolu ölüp ve yenilikler, bid'atler çıkıp ortaya. Yezid ile bid'atler çıkardı. Ben çıkmışam emri ve ma'ruf ne ve nehy-i münker eylemeye. İnni lem ahruz aşiren ve la batiren ve la zalimen bel haraçtu li islahi ümmeti ceddi ve en amura bil ma'ruf ve enha anil münker. Ben hiçbir şöhret için, telloğalı için, zulüm için çıkmamışam. Belki çıkmışam ceddim peygamberin ümmetini ıslah edeyim. Ve emr-i maruf, yaxşılıqlara davet edeyim, pisliklerden de çekindirəm. Bakın İmam Məqsədin buyurur, hədəfinin bir de bu ki, emr-i maruf ve nehy-i münkərdir. Hatta bu hədəfdən ötürü imam canın ve balalarında verir. Namaz, oruç kimi bu Firudinin bir dənə vacib bəndlərindəndir. Ve bu yolda İmam Hüseyin Aleyhisselam'ın karşısına bir gün bəhs edərik. O kadar maniyeler çıktı muhaliflerinden, dostlarından, peygamber sahabelerinden, kohumlarından, kardeşi Muhammed Hanefi'ye İmam Hüseyin Aleyhisselam'a bir teklif verdi. Dedi, kardeş gitme Mekke'den, Mekke eminamanlık şehirdir, kal burada. Yezid heç ne eləyə bilməz, ama Yezid Kabe'ni yandırdırdı. 3 ilde, 3 il hakimiyyatda oldu, 3 tane büyük cinayet elədi. Biri İmam Hüseyin Aleyhisselam'ın qətli, biri Mədinəyə terror elədi. Mədinədə, üzr istəyirəm, əsgərləri buraxdı, şəhərə camaatın namuslarına təcavüz elədi. Və biri də Kəbəni yandırdırdı. Üçüncü ildə də Kəbəni yandırdırdı. Buyurur, Muhammed Hanefiye deyəndə qardaş getmək imam buyurdu. 2 günə sənə təklifimi deyərəm, neyəcəm deyəcəm. Sabah əmr olundu ki, İmam Hüseyin Salam minib Zülcənahı atın. Buyurur men kâne bâdilen muhcete felyerhel me'nâ. Kim canından keçmeye hazırdır, menden gelsin. Bunu gören de Muhammed Hanefi'ye keçdi kardeşinin kabağına. Dedi, kardeş bəs sen demiştin 2 güne diyeceğim. Niye indi? Dünen sohbet etmişim, bugün çıkırsan. Ağa buyurdu kardeş, babam peygamber yuxuda gördüm. Ve babam peygamber mene vazifemi dedi. Ne dedi babam peygamber? Mənə babam peygamber dedi, oğul Hüseyin, İnnallaha şa'a en yarake qatila. Oğul Allah seni öz yolunda şehit görmək istedi. Muhammed Hanefi'ye sustu dedi, onda kardeş madem peygamber böyle buyurur, onda koy ailen, uşağın, balaların kalsın benim yanımda emanet. Sen tek git. Ağa buyurdu kardeş, onların da vazifesini peygamber mənə deyib, babam mənə deyib, cəddim mənə deyib. Nədir o? Dedi peygamber mənə buyurdu oğul Hüseyin innallaha şa'a en yarahunna sevaya. Allah onları da öz yolunda əsir görmək istəyir. İmam əmr bi məruf və nəhyəz münkər üçün çıxdı və biz ziyarətnamədə də oxuyuruq. Deyirik əşhədü ənnəkə qədəqəmtəs-səlat və atəytəz-zəkat. Ve emerte bil ma'ruf ve nehayte anil münker. Şehadet veririm. Ağa sen namazı berpa eyledin. Aşura günü o dövüşün ortasında namaz kıldın okların altında. Kovf namazı kıldın.
Ve zekatı əta elədin, zekat verdin, mərufa, yaxşılıqlara dəvət elədin, əmr elədin, əmr məruf ve nəhyə münkər elədin, şəhadət verdik biz buna. Bəli, Yazid İslamı aradan aparacaqdı, əgər imamın bu hədəfi olmasaydı. Bir dənə indi minarələrdən Əşhədü ən la ilahə illallah sözü eşitməyəcəkdi. Necə ki İslamın abrını aparır bugün Yezidin davamçıları. Allahu Ekber deyib qoca başı, uşaq başı kəsir. Dünyada dini terror, dini tanıtdırıb. Yezid dinindən də cemaat bezəcəkdi və tez bir müddətdə din aradan gedəcəkdi. İmam Hüseyin Aleyhisselam'a təkcə şiələr borclu deyil. Bütün İslam kabul edenler, Müslümanların boynunda İmam Hüseyin hakkı var. Çünkü Kur'an'ın canı burada. Bütün insanlık İmam Hüseyin Aleyhisselam'a borcludur. Çünkü zulmü kabul edemeyip ve azadlığın yolunu bize gösterir. Nihayet 5. hedefi İmam Hüseyin Aleyhisselam'ın âli hedef de budur. Hazreti buyuruyor, Rızallahi rızana ehlül beyt men kâne mumettinen alâ liqaillâhi nefsehû فَلْيَرْحَلْ مَعْنَا فَاِنِّ رَاحِلٌ مُصْبِحًا. Hazret buyurur, biz Ehl-i Beyt'in razılığı Allah'ın razılığıdır. Yani Allah neye razıdır, biz ona razıyız. Kim ölüme hazırdı Allah yolunda, bizden çıksın, ben sübh vaxtı terpenirem. İmam 8'i Zilhicce'de bunu Mekke'de dedi. Bunu Mekke'den çıkan da buyurmuştu. Bu cümleni Aşura günü de son sözü imam yere yıkılanda buyurdu. İlahi, rizam bi qadaik, teslimen li emrik, la ma'bude sivak. Allah senin gazova razıyam, emrüve teslimem ve senden başka ibadete layık olan bir şahs yoktu. Sözünün evveli de Mekke'den sanda buydu, sonu da. Neye göre imamın hedefi neydi? Allah'ın razı olduğu şey oydu ki, imam gereği kıyam edesin, imam gereği peygamberin yerini gasp eləmiş, Allah dinin gözden salan Yazid hakimiyetin rüsva eləsin ve çöküşsün ve imam imtihan versin, kurbanlar versin, şehitler versin. Netice, İmam Hüseyin Aleyhisselam bütün hedeflerine çatdı. Ona göre evvelde demişti ki, maddi alemde hedeflerde zarar eləmək var. Ama manevi alemde, hedefte zarar yoktu. Dünen dedim, iki yoldan biridir. Ya qələbə, ya şehadet. İkisi de qələbədir. Manevi yolda zarar yoktu. Bəs hanım Zeynep Salamullah Aleyha, Kərbəladan Kufiye geldi esir. Kufede ve Şam'da hanımın dediği söz bu oldu. Dediler, Zeynep Kərbəlada ne gördün? Hanım buyurdu, ma raeytu illa cemila. Kərbəlada gözəllikdən başka bir şey görmedim. Gözəllik nədir? Gözəlliklərin çoxun demirəm, birim buradan deyirəm. Gözəllik odur ki, İmam Hüseyin Aleyhisselam çıxdığı yolda hədəfinə çatdı. Şəhid de olsa, qanı ilə qılınca qələbə çaldı. Elhamdülillah Rabbil Alemin Yazidi ve Yazid kimiləri rüsvay elədi. Yəni qardaşım hədəfə çatdı, bu gözəlliyi gördüm. Ölüm Allah yazıb, hamı öləcək. Amma ali hədəfdən ötürü insan özün, balaların, qardaşların qurban verməyə dəyər. Dəyər ali hədəfdən. Xırda şeylərdən ötürü. Ali hədəfdən ötürü. Bəzən bəşər bu dünyada canın verir xırda şeylərdən ötürü, maddiyyatdan ötürü. Amma ali hədəfdən ötürü. Bəli, fədəxələt Zeynəb, Məktəl yazır, fədəxələt Zeynəb mütəkəbbərətən bi ərzəli thiyabiha ilə məclisi İbn Ziyad. Allah rəhmət eləsin, böyük alimlərimiz dünyadan gediblər. Şeyh Əbdülkərim Hayri ağa özü müştehid olub, yaxşı mənbəri olub, yaxşı rozası olub. Mərhum Mirzai Şirazın böyük müştehidin, təmbakını, tütünü, sigareti haram edən müştehid İngilislərin vaxtında. O Mirza Şirazı böyük müştehiddir, aksaqlar müştehiddir, Şeyh Əbdülkərimin zaman vaxtıdır. Bunun yanında rozu oxuyur.
mənbərə çıxır bu cümləni deyir. Fədəxələt Zeynəb mütəkəbbərətən bərdəli siyabiha ilə məclisi İbn Ziyad, Zeynəb binti Ali, Ali Aleyhisselamın qızı Zeynəb əzəmətlə amma köhnə libaslarla daxil oldu İbn Ziyadın məclisinə. Bunu deyəndə Mirza Şirazi ağa deyir, dayan şeyh, dayan deyir ağa nə oldu? Deyir, qoy bu cümlənin haqqını ağlayaq sonra başqa rozu keçir. Ağa yəni nə? Deyir bir cümlə haqqında fikirləş. Gör kim kimin məclisinə daxil olur. Əlinin qızı, Əlinin namusu Mərcanənin oğlunun məclisinə daxil olur. Namuslular, namussuzların məclisinə daxil olur. Bu nə deməkdir? Gör zaman nə iş görüb? Kimi kimin qapısında əsir edir? Qoy bunun haqqını ağlayaq sonra. Əzəmətlə ama köhnə paltarla xanım Zeynəb Səlamullah Əleyhə İbn Ziyadın məclisinə daxil olur. İbn Ziyad dedi bu kimdir? Bu əzəmətli həm də xanım harda dayandı? Əhl-i Beyt Əleyhimussalamın Ahlullahın xanımları xanımın başına toplandı. Uca boy, əzəmətli dayanıb ortada Əhl-i Beytin başqa xanımlar toplaşıb başına. Dediler bu Fatime-i Zehra'nın kızıdır. Dedi elə bilirəm bu əzəmətindən xanımlar onun başına toplaşıb elə. Qayıtdı xanıma İbidillah İbn Ziyad Allah lənət eləsin. Dedi gördün Allah qardaşı necə öldürdü. Xanım buyurdu. Ölüm Allah işidir. Rüsvay olan siz olursunuz. Allah bizi Peyğəmbəri ilə şərəfləndirir. Peyğəmbərin balalarıyıq. Siz bilirsiniz harda rüsvay oldunuz. İmamın qanına əl buladız. Allahın höccətinin, Peyğəmbərin digər guşəsinin qanına əl buladız. Dünyanın ən böyük cinayətini ediniz. Xanım buyurdu, bəli siz rüsvay oldunuz. İmamın qanına əlinizi batırdınız. Yəbnə Mərcanə. Xanım qayıtdı velimizə de Yəbnə Mərcanə. Mərcanə çox özür istəyirəm ifadəmə görə. Pis qadın. Ey pis qadının oğlu. Biləcəksən qələbə kim çaldı, kim hədəfinə çatdı, kim çatmadı. İbn Ziyad dedi, Allah qəlbimə qardaşının ölümü ilə səfa verdi. Xanımın yarasına bu söz duz səpdi. Dözə bilmədi, ağladı. Amma cəmaat içində Yəbnə Mərcanə demişdi İbn Ziyadə. İbn Ziyadın da ciyəri yanırdı. Allah lənət eləsin, əzabını artırsın. Götürdü xanımın bu sözüne göre götürdü çubuğu. Allah İbn Ziyada lənət eləsin imamın dodaqlarına çubuqla vurdu. Ve burada vaxtımız sona çatdı. Allah İmam Hüseyin Sallamın qatillərinə lənət eləsin. İmam Hüseyin'in dünyada ziyaretin ahirette şefaatini elimizden almasın. Vesselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Allah'ın amanında olasınız hemşire.